zenk geldi, Kohan abini Ermeni götürür. Kohan abiden 3 nefer asker yoktu, götürülür. O zenginle, o bir nömrəli əmr verildi, o əmrdən əsasən qalxdıq ki, onların cəsədlərini sada götürə bilək. Onlar görmüşdü yoldaşlarının vurulduğunu. Ona görə bilirdilər ki, cəsəd var idi. Döyüşdən çıxdıq biz, naiqi tapa bilmədik. Bəlkə də bilirdi ki, oradan çıxış yolu yoxdur. Onların 7 nəfəri buna yaxınlaşıb, yerini biz bilmirdik haradı. Onların da elə bir dərədir, kolluqdur, görünmür. Bunlar buraya girib, bunu götürmək istəyəndə üstündə olan 3 dənə qranatın ikisini bunlara turladı. Və üstündə olan patron, nə qədər patron var, hamısını atmışdı. Bu istiqamətdə Kohan əbi deyilən kənd var, ermənilər almaq üzrüydü. Naik dayanmadan hücuma başladı. O hücuma başlayan zaman bunu Məmmədalı qardaşı dedi ki, abala, geri qayıt, sən qabağa getmə edilən. Biz qonşunun qabağını kəsirik. Mən dedi, vətənimi qoyub hara getməliyəm. Mən qabaqda gedəcəm. Kəndimiz Ermənistanla həmsərhəd olduğu üçün tez-tez biz hücumlara məruz qaldıq, atəşlərə məruz qaldıq. Belə bir dövrdə Məmmədəli bəy bütün gəncləri başına yığaraq bir dəstə düzəltdi. Silahlandılar, of tüfənginlən, müəyyən silahlarla silahlandılar və bu gənclərin də hamısı böyük coşqu ilə Məmmədəli bəyin dəstəsinə qoşuldular, kəndimizin müdafiəsinə qalxdılar. Bəli. Həmin gün Naik də o dəstəyə qoşulmuşdu, həmin anda. Kəndimizdən bir çox gənclər, hər biri Naik kimi Məmmədəli bəyin başında, Ağdamın müdafiəsində, qonşu kəndlərin müdafiəsində böyük can fəşanlıqla döyüşürdülər, ağır döyüşlərdə iştirak edirdilər. Bəli, Naik o vaxt nişanlı idi. Nişanlanmışdı, toy üstəydi. Ancaq buna baxmayaraq o döyüşü seçdi, cəbhəni seçdi. Kəndimizin müdafiəsində yaxından iştirak eləmək üçün qardaşı Namiklə birlikdə döyüş bölgəsində hər an döncərgələrdə oldu. Erməni ilə qarşı-qarşıya gəlmişdi. Elə düşünmüşdü ki, bizim uşaqlardır. Döyüşə gələnlər, bir də baxanda bunlar da istiqamətini dəyişiblər üz aşağı. Belə çörülüb, orada 6-7 nəfərini məhv eləmişdi. 37 kilometrdir, qaralarla Əlbəli arası deyək, bizim bu ara. O ərazinin, o məsafənin hamısını, yəni elə bir ki, o vaxt 22-23 nəfərin öhdəsində qalmışdı. Könlü yığılan dəstə idi, yüksəklər tutulmasın deyə özümüz durduq, özümüz tutduq. Bu saatda hamını çəkirsiniz, bilirsiniz, yüksəklərin vəziyyətini hamını bilir ki, nədir. O hesablara o yüksəklər bizdə qalır. Və bütün döyüşlər də həmən yüksəklərdə gedir. Olan basqınlar, olan əməliyyatlar o yüksəklərdə gedir. Erməninin bir zabitini, bir nəfər də əsgərini, hərəsini yaxdı, 2 dənə avtomat olmaq şərti ilə 4 nəfər öz Namikin yoldaşları ilə əsgər, Arif, Vahid, bir də Namik gətirdə gəldi. Qaraqaya yüksəkliyində olmuşuq. Yəni döyüşüb Naik bizlə, orada da yenə basqınlar olub, oturtmuşuq. Bir dəfə onların kəşfiyyatı girmişdi, bunlar postu olanda onların 6 nəfər kəşfiyyatını zərərsizləşmişlər. 5-ini vurmuşdular, 1-ini diri götürmüşdülər. Kəndin başı Abelin damı deyilən bir post var idi. Erməni yəni vaxtında bir ola çəkmişdi, biz orada post qoymuşduq. O ərazidən
Elə bil ki, bizə müdaxilə oldu, o orada naik iştirak elədi. Ağdam ərazisində olan döyüşlərin hamısında qaralar da içində olmaq şərtində. Vətənpərvər olan idi. Xalqını, torpağını sevən adam idi. Naik o vaxtı döyüşə gedəndə hələ könlü yaranmışdı. Milli ordu yaranmamışdan qabaq. Bu hərbi hissəyə gedəndə mən ona dedim ki, Naik, qardaşın gedir, sən də atan yanında qalır. Heç olmasa onların müdafiəsində bir yana dəhşətli hadisə olarsa, atan anam uyanır. Əmi dedi, vətən hər şeydən yüksəkdir. Mən xalqımı, vətənimi çevirəm, öz də vətənimi hamı qorumalıdır, bir nəfər kimi qorumalıdır. Xahiş edirəm, mənə o barədə heç bir şey demə, ancaq və ancaq mən xalqımı, vətənimi, torpağımı sevirəm və əgər dünyamı dəyişəcək olsam, bilgin ki, vətən uğrundan gedirəm. Mən bu məktəbə müəllimə kimi gələndə Naik 5-ci sinifdə oxuyurdu. 5-ci sinifdə Naik gəlin sinifini, dil ədəbiyyat dərslərini mənə verdilər. Çox gözəl xatırlayıram bugünkü kimi, Naik gəlin sinifində 34 nəfər şagird vardı. Naik mənim yaddaşımda xüsusilə həkk olunub. Həmişə ön sırada oturardı. Bugünkü kimi yadımdadır. O dostun Nuru, Naik, Firdovs adında olan. Bunlar həmişə ön cərgədə oturardılar. Güləriz, mehriban, çox nəzakətli, böyüyün kiçin yerini bilən, ədəb-ərkanlı bir gənc idi. Mən demirəm ki, Naik əla qiymətlərlə oxuyurdu. Orta səviyyədə oxuyurdu. Dərslərindən orta səviyyədə oxuyurdu. Ancaq çox gözəl intizamlı, sakit təbiətli, mehriban, yoldaşlarına, müəllimlərinə qarşı hər şeyin yerini bilən bir ədəb-ərkanlı gənc idi. Biz əvvəlcə onunla müəyyən sahələrdə söhbətlər eləyirdik ki, məsəl üçün, məktəbi qutarandan sonra hansı sahələrdə oxuyaq, hansı sahələrdə. Naiqin ən çox meyli haradasa bu ədəbiyyata meyli yaxşıdır. Yaxşı şeir dinləmək qabiliyyəti var idi, şeir demək qabiliyyəti var idi. Ədəbiyyata meyli daha yaxşı idi. Amma elə oldu ki, əskəri xidmətdən qayıdıb gələndən sonra müharibə başladı. Müharibə bizim arzularımızın çoxunu üstünə xətcək. Naiq də fikrini dəyişdi, o hərbi sahəsində könüllü olaraq getdi, milli orduya yazıldı və böyük bir döyüş yolu keçdi qardaşlarınla, qonşularınla, qovumlar. Açıma bax, bu görünən dağ var, orada başında adam kimi şey görünür, o dağa keçəməli dağdır. O dalda səhrətdə olur. Oradan açıma olandan sonra gördük ki, həmin adamlar açıma kəsdi. O çökək var, ora sağı dəst gəlirlər, nəsə gətirir gəlirlər. Aradan bir şey keçmədi, təcrüb yardım, bax bu son var, onun üstündən gedəndə təcrüb yardım görünürdü. Onu gördük ki, təcrüb yardım getdi. Gedəndə yoldaşım dedi ki, nəsə ölən var. Bax, burada oturdu, oturduğumuz yerdə bir də gördüm ki, təcrüb yardım gəldi. Gələndə mən ailəsinə soruşanmadım. Biz onu dedim, sürücdən soruşdum ki, hasıdır. ...90-cı ildə elə bil quruldu batalyon, 2 il itki vermədən müdafiə olundu da torpaqlarımız. 92-nin fevralın 25-dən 26-sına keçən gecə Xocalı qətliamı başlandı. Həmin gün ikimiz də işdən gəldik, çox belə pis vəziyyətdə işitdik, televizor açdıq, televizorun qabağında. Dedi, yox, mən daha heç kimi eşidən deyiləm də, yəni heç kimə cavab qaytarmayan, çönüb belə olmaz sözünə qalib, yox, eləyəcəm deyən uşaq döyüldü. Dedi, yox, ey bacı, mən düzdür, mənim də çox xəyallarım var, toy. Heç nə, o yolu biz necə getdik bilmirəm. Naikin şəhid olduğu gün bu acı xəbər kəndə ildirim sürətində yayıldı. Hamımız şoka düşmüşdük. Kənd ilk şəhidini vermişdi. O gün mart ayı idi. Mart ayın axırları 24-25 ərəfəsində erməni faşistləri kəndə od əliyirdilər.
hər tərəfdən kənd, top, qrat, cürbəcür silahlardan atəşə tutulurdu. Həmin döyüşlərdə biz Naiqin şəhid olduğunu işitdik. Körpə uşaqları kənddən çıxartmışdıq, ancaq bütün gənclər, kişilər, hamısı kəndin müdafiəsində idi. Bu acı xəbər hamımızı sarsıtdı. Doğrudan da heç cür təsəvvür edə bilmirdik ki, Naiq şəhid olur. Ancaq artıq olan olmuşdu. Belə bir hadisədən sonra biz deyərdik ki, Naiq kəndin ilk şəhidi, ilk bu qəhrəmanlığa yol açan, cığır salan ilk şəhidimiz oldu. Bu kəndin üç qəhrəmanı var. Biri Osmanlı davasında mində qəhrəman olub babamız Sıvana. Sovet Tuva qəhrəmanı Yusuf Sadıqov, Naiqdir Azərbaycanın milli qəhrəmanı. O, 1992-ci ilin iyul ayının 7-sində milli qəhrəman adı verildi və Nazirlər Kabinetinin qərarı ilə məktəb adına qoyuldu. Qəhrəmanlıq belə bir şeydir ki, o sanlaməni yazmaq üçün gərək anadan qəhrəman doğulasan. Naiq də elə bir nəslin nümayəndəsidir. Naiqin nəslində Naiqə qədər iki dənə qəhrəman var idi. Sovet İttifaqı qəhrəmanı Yusuf Sadıqovun nəslindəndir Naiq. Bu qəhrəman olmaya bilməzdi. Döyüş yoldakı öz kəndçilərinə, öz qardaşınla bərabər böyük döyüş yolu keçdi. Mənfur ermənilər, düşmənlərimizə qarşı döyüşdü. Biz insan övladı olaraq bu dünyaya gəlirik, gedirik və unuduluruq. Amma Naiq elə bir işin qulpundan tutdu ki, elə bir zirvəyə qalxdı ki, ömür bu nəsillərdən nəsillərə keçərək yaddaşlarda qalacaq bir insana çevrildi. Naiq harada müəllimələrini görsə, müəllimlərini görsə, əyləşərdi. Başındakı hərbi papağını çıxardardı, salam verərdi. Bax, belə bir ədəb-ərkanlı gənc idi. Bir dəfə Naiq ilə qarşılaşdıq. Mənim əlimdə ağır çantalar var idi. Naiq kömək elədi buna. Dedim, Naiq, əziyyət olar, valla yaxındır, özüm daşıyıb gedərəm. Dedi, yox, müəllimə, mən sizi mənzil başına qədər ötürüb geri qaydaram. Yolda ondan bir zarafat elədim. Deyim, Naiq, eyb yox, mən də sənin bu əziyyətinin əvəzini torunda bir yaxşı oynamaqla çıxaram. Ancaq təəssüf ki, mən Naiqa verdiyim sözü yerinə yetirə bilmədim. Naiq şəhid oldu. Naiqin ata ocağına baxanda hər tərəf görür. Polat Həşimovun ölümünün hadisəsi, onun şəhid olması, hamısı ata ocağına belə baxanda güzgü kimi gözün önündə görünür. Kəndin uşağı da, böyüyü də hamısı vətənpərvər olur. Hal-hazırda vətənpərvərdir. Bu döyüş, nə qədər döyüşlər getdi, çətin vəziyyət yarandı. Bu kənddən heç kim tərk eləmədi. Hamı öz yerində, öz evində, öz ailəsində qadınları, uşaqları çıxartdıq. Qaldı kişilərin bir nəfəri tərk eləmədi. Hamısı döyüşə getdi. Naiq şəhid olanda hamımız ona həsəd apardıq. Naiq, sən getmə. Yox, gedəcəm. Gedib və ölsəm də vətən uğrunda öləcəm, xalqım uğrunda öləcəm. Elə də oldu. Bugün biz məktəbimizin Naiqin adına verilməsi ilə fəxr edirik. Çünki artıq burada neçə-neçə Naiqlər yetişir vətənimizi qorumaq üçün, Azərbaycanımızı qorumaq üçün. Mənfur düşmənə qarşı həmişə vahid bir
cəbhədə birləşərək onlara qarşı döyüşmək üçün minlərlə bu məktəbdə naiblər yetişir. Onun yolunu davam edənlər var. Bəli, məktəbimizin artıq biz iftiharla jurnalımızı da yazanda, o dəftərlərimizin üstünü də yazanda, bir ədəbiyyat müəlliməsi kimi şagirdlərə qəhrəmanlıq mövzularında inşalar yazdıranda hər bir kəs naik haqqında öz xatirələrini bölüşür. Çünki artıq onlar o koridorda qoyulan büstün ətrafında məktəbə gələn hər bir şagird tanışdı ki, bu kimdir, nəçidir, nə iş görür, nə üçün bu məktəbə onun adı verilir. Bütün şagirdlər, balacadan böyüyə hər kəs bunu bilir, anlayır və onlar da naik kimi cəsir olmağa, naik kimi lazım gələrsə vətən uğrunda canlarını qurban verməyə belə hazırdır. Biz onun məzarını ziyaret eləyə bilmirik. Çünki o Naqim məzarı erməni ilə bizim aramızda neytral zonadır. Ora getmək mümkün deyil. Yəni ora minalanmış, nə çətindir də ora olmaz. Yəni icazə yoxdur ora getməyə. Bu torpaq alınanda çox sevindik, düzdür. Çətin də olsa deyirəm. Çox sevindik ki, hə torpaq alındı. Heç olmasa biz 29 ildən sonra bəlkə qardaşımı ziyarət eləyə bilərik. Mamam yazıq o göylərə uçurdu ki, heç olmasa oğlumun ruhu indi şaddır, gedəcək. Amma görə bilmədim onu. Naik bizim fəxrimizdir. Biz həmişə Naiklə fəxr eləmişik. Biz təsəlli ala bilirik ki, işğal altında olan torpaqlarımız igidlərimizin qanı bahasına, canı bahasına da olsa torpaqlarımızı geri qaytardıq. Naik kimi igidlərin də qanı yerdə qalmadı, qisas alındı. Təsəllidir bir növ ki, bilirsən ki, bu yolda gedib, canlı torpaqların uğrunda qoyub, eli obası üçün gedib, fəxr deyirsən. Amma o hüzün, o niskil çıxmır adamın içindən. Kəş müharibə olmayardı, kəş heç bir uşaqlar ölməyəydi. Bugün də heç bu çəkilişlər də olmayaydı. Amma həyatda da nə deyək? Fəxr eləyirəm qardaşım torpaq uğrunda şəhid olub, vətən uğrunda. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhid ailələrinə səbr versin. Çox çətindir, amma qürur vericidir. Fəxr edəcəyimiz bir şərəfli yol seçib olar.